Bu avtomatik İSAS yazısı da K23'dən göndərilmiş. Hamıya təhlükəsiz yer dəyişmə tövsiyə olunur. E-bilet söz verilir. Biz elədiyimiz şey sağ qalmaqdır, sadəcə yaşamaq. Bizim cəmiyyət parçalanmağa başlayanda mən hazır idim. Mənim yer altı bunkerim, yemək və digər zirzibillə dolu idi. Bağıma o illər əvvəl idi. İndi heç nə qalmıyor. Təbii ki, qalmıyor. Mən heç bir fikrim yoxdur mənim nə gözdür yuxarıda, amma içəridə aşağıda qala bilmərəm. Bildiyim odur ki, şərq tərəfdə evakuasiya olmalıdır, evakuasiya yeri. Mən ora çatmalıyam, mən qaçmalıyam. Bu cırıq-cırıq olmuş adadan. Nə təri? Adadayıq. Ada cırıq-cırıq olub. Hə, o gədə bizik yəqin ki. Əlimizdə lomla. Elə də pis görünmür deyir. Mən isə Septem, məni görmədiyinizə baxmayaraq məni eşidirsiniz. Və Dismantle oyununu oynayırıq. Dismantle, nəsə parçala dağıt, sök deməkdir o söz. Və bu postapokalipsiz sağ qalma oyunudur. Hansında ki hədəfimiz gedib harasa çatmaqdır. Şərqdə haradasa evakuasiya zonasına. Biz illər öncə bunkerdə qapatmışıq özümüzü, hər şeyimiz var idi, indi heç nə yoxdur və nəhayət yuxarı çıxdıq. Solla belə-belə döyə bilirəm vozluğu, havanı. Aha, yaxşı, bu nədir? Mangal. Aha, mangalın canı var, nə babat? Təbrik eləyə bilərsiz, mangalı döydüm və qalib gəldim. Amma artıq bankaya, banka nədir? Baka gücüm çatmır. Yaxşı, okey, bu nədir? Yandır ışığı. Yandır, yandır ışıq deyir, ocaqdır. Aha, kamp. Aha, kampımız var. Ev shelter'ı birinci gün səadı göstərir. Backpack'ı zadı inkişaf etdirə bilərik. Bizə lazımdır nə? Para, parça falan. Aha, bildiyiniz The Forest prosto yuxarıdan baxır. Ha, bu da inventarımızdır. Oh, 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 əsil qaqa tipidir. Necə doxşadıblar mənim. Deməli... Da pişırıqlarda nəyimiz var? Adadan qaç. Mükafat kimi 15.350 XP. Okey, yaxşı. Metalların siyahısı. Yaxşı, dur getdik, dincəldim bəsdir. Bu bizim kampımız artıq. Save olundu ya yox? Yəqin ki, oldu. Oxu. Aha. Əşyaları qırmaq üçün deyir sol düyməni vur. Sər oyunda olduğu kimi də standart olaraq solla istifadə elə. Qaç, qır da yoxsa istifadə elə nədir? Aha, deməli biz əşyaları sumkaya yığıb təzdən onu gətirib burada yerləşdirməliyik yerinə. Başa düşdüm. Daha doğrusu yerinə yerləşdirməliyik deyəndə gətirib bura əşyaları, topladığımız əşyalar əldə qalmasın deyə ora qoyuruq. Araşdır, bu nədir? Crowbar through obstacles. Hə, maniyələr içində, maniyələr qırıb keçməlisən. 2 dənə scrap metal yığmalısan, 2 dənə odun. Silahını inkişaf elətdir. Nəyəsə qır. Qəşər missiyalar var ha. Haa, basılı saxlaya da bilirik əslində. Belə basılı saxlayanda daha rahat. Odunları yığaq, odunlar lazımdır bizə. Nə qədər çox olsa o qədər yaxşı. Məlum məsələ, yəni odun lazımdır. Aha, nədir burada? Aa, yarpaqlar da qıra bilirəm. Hala deyin də bə bunu mənə. Və bu boyda yarpaq var, mən özümü inkişaf etdirməliyəm. Silahımız adı, paltarımız adı. Aha, aha, bunu mən sırf intuitiv təxmin elədim. Mouse-un orta düyməsində o təkərəyi basa saxlayaraq kameranı fırlaya bilirsən, çox güzəl. Və bunu necə eləyək? Aa, onu qırmaq üçün crowbar-a inkişaf elətdirməliyəm, belə başa düşdüm ha. Yaxşı, gözə görüm. Gözə görüm, upgrade eləyə bilirəm, upgrade. Upgrade crowbar. Hə, vso. Hə, nə olur indi? Hə, basılı saxlamalıyam. Basılı saxlayırsam və vso. Hə? Buna amma gözümüz çatmır ələk. Qaç görüm burdan. Bunu qıra bilirəm. Lazımdır mənə kampda stul əgər mən yerdə otururamsa. Yalandan qoyublar ora. Stol zad qıra bilirəm indi.
Vəsio. Gücü artırmaq lazım imiş deməli bəzi şeyləri qırmaq üçün. Məsələn bu bak qırmaq üçün. Oradakı taxta şkafı qırmaq üçün. Daha sonra material yığmaq üçün. Və materiallar bizə staklanır. 4 dənə stak var. Daha doğrusu bir stakda 4 dənə material var. Yaxşı elə ki qayıtmamıza ehtiyac yoxdur. Nə oldu ha? Vəsio. Misiyanı tamamladıq. Prosto bizə başqa silah lazımdır. Bu crowbar biraz. Ox, buna da la. Keramika. Aha, gücü çatmır. Yekə stolu qırmaq üçün dəmirin gücü çatmır. Televizorda qırmağa gücü çatmır gördüyüm qədər. Divanı da qırmağa gücü çatmır. Yaxşı. Neyse, devam edək görək nə olur. Buradan belə gedirik. Bu nədir? Qapı aç, açdıq qapını. Nə var burada yığılmalı? Kitab qıra bilirik? Yox. Məlum məsələ kitab qırmaq olmaz. Kitablara qarşı tərbiyəsiz davranmaq olmaz. Bu nədir yerdə? Poxdur, nədir? Parçadır. Ha, keçə bildim. Nədir bu? Kameranı idarə eləmək üçün deyək belə elə. Bunu mən bilirəm, sən deməmişdə bilirəm. Axtar görüm, paltar yanın içində bəlkə paltar qalıb. Ha, bası saxla. Oh, parça. Qəşək. Və bunu qırmağa təbii ki gözümüz çatmır. Bunu qırmağa gözümüz çatır, yox. Kravat qırmağa gözümüz çatır, yox. Da nə oldu, nə gücsüz şey biz. Radioya qulaq as. Bütün işləyən evakuasiya transportlarına sakitləşin. Da qaydacı avtomatikləşdirilmiş kral stansiyasıdır. Yaxşı, cəhənnəm ol. Nə qıra bilirəm burada? Heç nə. Yarpaqlardan başqa heç nə. Nəysə, yarpaq bizə çox lazımdır. Bişirmə. Aa, bu bizim evimizdir. Nə zor. Bunu bizə versələr super. Aha, qəşəy. Amma hələ ki azlıq görmürəm özümdə. Azlıq göstəricisi var, amma azlıq... Abə, bu evi biz necə özümüzə götürə bilərik? Məsələn, əşyaları hər dəfə qaçmaq istəmirəm belə. Götürüb bura atmaq istəmirəm. Bəlkə bunu harasa gedib apara bilirik. Apara bilsək çox super olar. Bəlkə də evi təmizləmək lazımdır. Yəni məntiqə uyğundur məncə. Girdiyim evi təmizləyərəm məndə. Yəni ilk elədiyim şeyi təmizləmək olar. Ox, keramikanı qırıb tökürəm. Yemək pişirmə deyir. Aha, resept. Yemək pişirmə resepti. Aha, dəmir. Uu, nə qədər şey yığdım. Ola, evin bütün popüsünü qırdım ki. Nəysə, mənə evdən nə? Mənə əsas odur ki, material olsun. Stroy material. Lazım olacaq mənə hələ ki. Sonra. Bunu da qıraq. Bunu da qır. Görürsən, burada kim yaşayırdı? Bax, belə yığıb bütün hər şeyi. Bəlkə bizim öz evimizdir. Öz evimizi qırırıq bayaqdan. Qoyun kimi. Oyun heç bir şey demədi. Gedir materiallar ataq. Bizə sumkanı inkişaf elətdirmək lazımdır. Sumkamız zəifdir. Gəl görüm, hə? Gəl görüm. Ocağın qabağında otur, görüm. İnkişaf elətdirək. Aha, biz burada nə eləyə bilirik? Backpack-ı inkişaf elətdir bilirik? Yox, təəssüf ki. Bunu eləyə bilirik? Yox, təəssüf ki. Dayanıdır, bu nə yaşayışdır, hə? Belə yaşayışa. Yaxşı, gedək parça axtaraq, nə? Başqa nə axtara bilərik? Buradan parça inanmıram tapaq. Aç görmək, aç. Bu nə dala? Bu nə göbələkdir? A, bu deyil insanda, amma insan deyil. Oh, parça. Öpürəm. Mənə qaqras parça lazım elə. A, buna gücümüz çatmır. Nə bomba oğlanıq. Biz zivil qabına gücümüz çatmır. Yaxşı, ev yox. Zivil qabını gözümüz çatmasa da olar. Bizə burada bir siz nə lazımdır? Bizə burada bunu inkişaf elətdirmək lazımdır. Ah, belə. Yox, bomba kimi. İndi neçə dənə şey daşıya bilirik? Ha, indi bir dənə yer açıldı əlavə əşyalar üçün. Deməli, biz hələ indən sonra üçünü, dördünü aça bilərik. Ah, bu dirildala. Oh. Bəlkə mən hər dəfə evə gelib gələndən sonra bu diriləcək, elədirsə xeyir edirik mənə. Aha, adadan qaç deyir, şərqə doğru.
Her şey ne şerg dayan, ben paltar mal paltar lazımdı. Parça daha doğrusu. Oo! Sakitleş. Bacı sakitleş. Bu ne daha? Plasmas çıxdı ola sən. Oh, tuvaleti nə cəb aparmayıblar hala. Şo, dəqiq bilindi ki burada ermənilər yaşamırdı. Ermənilər yaşasaydı tuvalet olmazdı orada. Paltar, nə var orada? Qəşək, parça, başqa. Araşdırmalı nə var burada başqa? Bunqır görməyə. Kofi, hələ kofi qabına bax sən canım. İçinə də kofi qalıb, qapqara. Aha, yaxşı, çantamız deyir, çantamızda yer yoxdur. Aha, yaxşı, qaydaq nə eləyik? Bu nədir belə? Ox, nə pisdəydi ala. Bu çantanı çox pis yerə qoyublar. Mən Ha, yenə mi dirildin sən? Uf, canımdan apardı ala. İt qızı. Bu nədir burada? Aha, 1917 nəminə xatirəsinə. Bu nədir? Aha, oranı baxmaq. Bu nədir ala? Bu nə abidədir ala? Lazımlı şey oxşuyur, maraqlı şey oxşuyur. Bu nədir? Pizza. Yox, mən də pizza istəyirəm deyirəm. Nas sənə baxla, valla bütün dünya dağılıb, nə pizza? Öldüm ala! Şo? A, save olundu ala. A, save olundu, super, əla. Burada nə var? Aha. Əla, super. Öləndən sonra parçalarımızı yığa bilərik. Qəşəng. Bu xoşuma gəldi. Bax, bu son vaxtlarda baş verən ən maraqlı şeylərdən biri oldu. Ay sənin ananı. Qaç, vay. Mən yoxam evdə. Uğraşdı, inandılar. Aha. Deməli, kampda qayıdıb oturmaq bizim canımızı doldurur. Və əşyalarımızı falan nəsə bərpa edir, zat deyir. Bu it qızı buradadır həmişə. Nətər! Yaxşı ev yox. Plastik. Nə var bunun üstündə? Lootda heç nə yoxdur. Yaxşı, bizə lazımdır. Aha, east side bu tərəfdədir, şərq bu tərəfdədir. Aha. Mən o qıza yaxın durmaq istəmirəm. Bu nədir? Qaçmaq üçün shift-i basa saxla. Burada da nəsə nida var. Burada nəsə qəşək tap. Aha, campfire. Qəşək. Vəsio, evimiz buradadır. Əla, bunu yaxşı fikirləşə bilər. Yeni xəritə tap, Link Tower'da backpack-ni inkişaf elətdir, level up-u. Aa, yaxşı, okey. Nə var bunun içində? Nə deyir ala bu? Taxta lazımdır, parça lazımdır. Taxta problem deyil. Taxta problem deyil, taxtanı şey eləyərik. Əl eləyərik. Gördünüz, taxtanı həll elədik. Taxtada bir şey yoxdur, problem yoxdur taxtada. Bizdə problem zombilərdir. O da yaxşı ki, buradadır bizim artıq evimiz. Qaçmaq da olmur, sürətdirlər. Gəlirsən, qaçırsan, arxasını gizlənirsən, tapırsan, şey eləyir, sırazı. Bizə bu parça marça lazım deyil. Bizə taxta maxta lazımdır.
ki biz şey eləyək. Ata yuxarıda yazıbdır. 7 dənə taxta lazımdır. 9 dənə də parça. Bu nə? A 3 dənə sup, 3 dənə pomidordan sup cəlsən sən. Amma elə şey olur. Yaxşı fikirlə şey oyundur da. 3 dənə bu nədir burada? Pomidor verib dənə. Aha 2 dənə pomidor. Neçə dənə pomidorum var? Bir dənə də pomidor lazımdır əslində. Unitaz nə qəşəng şey olub, bitib ətrafı. Elə unitaz istəyərdim mən. Ətrafı göy-göyərdi. Aha, buradan nə elə? Bu keramikanı götürək, mən hiss eləyirəm ki, o keramika bizə lazım olacaq gələcəkdə, özə çox babat. İndi bir dənə sual. Ah, levelim artdı. Levelim artdı. Kəşf elə və kraft elə. Aha. Uy bilə. Bu nə dala? Yemək bişirmə qazanı. Ya bunu düzəldir, heç bir şey. Bunu da aça bilirik. A, 2 dənə dəmir lazımdır. A, başa düşdüm. Nə qəşə şey temada bu, öz aramızdır. Aha, başa düşdüm. Qəşə temalar var, ha. Baxın, burada məsəl üçün 11-ci level-də. A, bildiyiniz maraqlı oyunlardan biridir. Mənə xoşuma gəldi əslində. İndi prosto bir dənə sual var. Mən görəsən... Mən tutaq ki, indi. Tomat supunu pişirmək istəyirəmsə. Özü buna baxı, bərpa olundu sırası. Bərpa olundu, it qızı sırası. Aha. A, bunu mən kəşf elədim. Bunu mən açdım deyə indi burada bu var. Ha? Tomat supunu pişir görüm. Maksimum hit point plus 5. Pişir ye. Nə olur indi? İndi mənə maraqlıdır. Bu supu mən yeyirəm, yoxsa bir dəfə gidim mənə bonusu sonsuz verir bu? A, deyəsən sonsuz verir. Bu da xoşuma gəldi əslində. Deməli, burada biz nə pişiririksə, yəni bizə verilən bonuslar sonsuzdur. Yoxsa mən ölənə qədərdir. Aha, deyir evdə heç kim yoxdur. Bax, arxasına durmuşam, yenə də mənə çatır. Mənə vura bilir. Türkün məsələ. Aha, yaxşı. Bu evi onsuz da kəşf elədik. Burada heç bir şey yoxdur. Bizə 7 dənə taxta bir də parça lazımdır. Yaxşı, bu bir. Parça var. Zivir yeşiyini iş eləmək olmur, amıq. Padlo bilirsən zivir yeşiyini iş eləmək. Və bu nədir? Aktivləşdir. Hə, nə oldu indi bunu aktivləşdirsəm? Harasa siqnal. Şey, də bu, evakuasiya nöqtəsi. Siqnal göndərir ki, amıqlar, mən sağım, gəlin mən aparım. Yox. Nah. Burası xəritəni açdım. Ha, şək qapısını aç. Açdım, nə oldu indi? Ha, bunu məhv eləməliyəm. Ondan sonra darvaza açılır. Məntiqlidir. Məntiqlidir. Bu nədir? Oo, bomba. Super. Super, super, super. Sevdim bunu. Götür görüm X-ini. Levelim artdı, ikinci levelim. Level artdı. Super. Bu nədir? Bunun içində maraqlı nəsə çıxır mı? Yox, çıxmır. Sadə plasmas çıxır. Burada da dəmir. Dəmir də götür, lazımlı şeylərdir. Dedim, bəlkə bu taxtaların içində faydalı bir şey oldu. Bizə sağ qalmağa kömək eləyəcək. O da ki, görürəm ki, yoxdur, yox. Ancaq plasmas, o da... Plasmas da lazımlı şeydir, əslində. Düzdür, hələ ki, bilmirəm nə üçün istifadə olunur. Amma bu qədəm çox çıxırsa, deməli, lazımlı şeydir. Gəlin, belə eləyin də. Bu keramikanı ataq. Keramika lazımdır bizə. Plasması yığaq, baraq. Qaydanda da atarıq plasmasa. Məncə məntiqlidir. Belə eləyək. Yıxsın hamısını olacaq. Və hər əşyaya görə mənə XP verir. Bu arada bu super bir şeydir. Və zivir paketlərindən də nəsə çıxırmış. Mən bayaqdan nə qədər zivir paketi bıraxmışam. Aha, keramikanı da götürdük. Bu nədir?
Oh. Babat. Bunu bilmirdim. Və orada evdə maraqlı nəsə görürəm. Oy, oy, sən nə qarısan amıq. Öldüm ala. Çox pis şəkildə öldüm özdə, ləzzət eləmədi. Heç özdə. Şah, vaxtında. Vaxtında öldürsən mənə heç bir zərər verə bilmir. Əsas oldu ki, vaxtından əvvəl məni bu görməyə. Şah, ikincini də öldürdüm. Aha, meydim də buradadır, nə qəşək. Aha, xiyar deməli yaxından vura bilmir. Boş, sözümü geri alın, vurur. Oy, blə, Dark Souls deyilə bil. Buna bax. Oğraş deyilə bil Dark Souls. Oh, 220 XP verir ha bu arada. Bu da tüpürəndir, bu tüpürür. Bu oğraşdır çünki ona görə. Tüpürmək kişilikdən deyil. Aha, maşın. Maşın ətrafını şey basıb. Bəlkə məsələ var maşın. Yox, maşını hələ qıra bilmirəm. Bu da seyfdir, seyfi də hələ qıra bilmirəm. Məntiqlidir də, yəni seyfi qırmağa mənim 5-ci nöqtəm çatmır hələ ki. Amma ağzından taxta yığılıb bararam. Plasmas taxta. Niyə də yox? Plasmas taxta. Bu da dəmir. Yəni buralar, a, buralarda shelter vardı elə kakraz. Mən geri qayıtmaq istəyirdim ha. Yaxşı, yaxşı qutardıq. Əşyaları yığ. Aha, araşdır. Cooking pot-u invent elə eləmişəm. Yemək pişir. Silah düzəld. Aha, ikisini eləmişəm, artıq bir dənə qalıbdı orada tapşırıqlardan. Onu da eləyək. Aha, orada bir dənə də zombi var ya. Zombi deyil, ey, bilmək olmur nədir, nə varlıqdır. Aha. Atan bıçaq lazımdır bizə. Bıçaq atmağı öyrənməyə eləyik. Öyrənək. Orada nəsə maraqlı bir şey demişdi əslində, oxumadım. Gəri oxuyardım. Yaxşı ki, bunu basaq, bunu kəşf eləsin. Qardaş. Ha, vəsio, 4 dənədir. Mən gəlib burada oturanda bərp olmur. Vəsio, bunun XP-sini verdi bizə. Səviyyəmiz artdı, qəşək. Daha səviyyəsiz deyilik. Aha, hansını seçirəm? Sumkaya, cana, yoxsa yəni sumkaya artıraq. Bizə bir dəqiqə sumka lazımdır. Bunu açdıq biz. Burada bu nədir? Dərman. Bir paket qan. Bir paket qan götür görüm nədir? Can. Can dolduran. Trinket nədir ala? Birinci dəfə belə söz görürəm. Trinket nədir ala? Belə söz var. Papaq. Papağı nə inirəm ala post apokalipsiz dünyasında? Hə, bir də bunu açmalıyam. 11-ci level-a çatıb. Maraqlıdır. Götür görüm level şeyini. Ay, yox! Deməli, kampda oturanda bıçaqları bərpa edir. Mən 4 dənə bıçaq ata biləm eyni anda. Yəqin ki, inkişaf elətdirsəm gücümü. Mənə yenə də parça lazımdır. Parça ən çatışmayan şeydir, burada görürəm. Və burada çox babat skillər var. Daha doğrusu, achievementlər. Achievementləri asırsan, əlavə XP verir. Nə gözəl. Of, biz gördünüz nətə ninjayıq, bilət. Dodge elədi, oradan vurduq, birini qoyduq. Aha, oradakı xiyarı öldürmək lazımdır. Aha, oyun Dark Souls oldu da, bildiyiniz. Bir yerdə dayanma ancaq dodge elə, dodge elə, dodge elə. Əslində, stilinə baxsaq, yəni bu izometrik stildir də. İzometrik stildir bu. Baxsaq, həqiqətən oxşarlığı var Diablo oyundan.
O tip oyunlara Diabloid deyirlər də yəni. Aha, mən bir dənə var, o tomat supundan bişirmək üçün mənə əlavə şeylər lazımdır, o da yoxdur heç biri. Kasıb şey. Məlum məsələdir də, yəni kasıb olacaq da post-apokalipsdə nə pomidor amıq. İnanmıram kimsə durub pomidor əkər. Dünya dağılmamışdan əvvəl. Düz deyə, normalde elə əkirdilər. Dünya dağılandan sonra əkməyəcək. Yox, əslində dünya dağılandı da əkirlər. Yəni, dünya dağıldı tutaq ki, yəni bu aqrar təsarifatı bərpa eləmək lazım olur axı, eləyirlər. Aha, hələ ki bu şeyi qıra bilmirik. Gözümüz çatmır hələ ki ona. Aha, əşyaları yığaq bura. Buna da gözümüz çatmır, nə gözəl. Burası da şərq qapılarını açmalıyıq biz. Şərq qapıları açmağa bizim çatacaq mı gücümüz? Oradakı o varlığı görəndən sonra heç o tərəfə getmək istəmədim də. Yəni, bəlkə elə buralarda bir dənə ev tikək qalaq. Yəni, niyə əziyyət çəksən? Niyə gedirsən? Adanı niyə tərk edirsən? Gül kimi adadır da. Bütün vəhşiləri bir-bir qır. Əslində yox, yekanı qırmaq da lazım olacaq. İçinə bəkməzə. Yaxşı, gəlin bunları birinci yığaq, əşyaları sumkaya dolduraq, bizə qalır parça. Yəni parça lazımdır, bizim əsas problemimiz parçanın olmamağıdır. Bunu qıra bilərəm görürsən, yox, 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 bunu da qıramıram, yox. Yaxşı. Ağac qıra bilərəm, yox, təbii ki ağaca da çatmır gücü. Aha, biz burada olmuşuq, olmuşuq. Aaa, açar lazımdır amıq. Oy, sənin ananı, blə. Yatıram. Rədd ol. Burası bir dənə tema var ya, yatandan sonra onlar təzdən bərpa olunur hər yerdə, o da mənə problemdir. Bildim. Və deyəsən başa düşdüm, bu oyunda nəsə var, onu açandan sonra ətrafdakı bütün zombiləri öldürür. Şo, qəşək. Artıq öyrənmişik, rahat öldürə bilirik. Bunda nə var? Xaladinikdə pomidor var. Təbii ki, pomidor var. Başqa heç nəyimiz yoxdur onsuzdan. Burada da bir dənə parça ver mənə. Nə par... Allah, şqafda niyə dəmir çıxdı? Temasız, şqafda dəmir nə gəzir? Əslində, gəzə bilirik. Daha doğrusu, dəmir gəzmir. Gördünüz, bir cümlədə özüm-özümü səhv çıxartdım. Bunu ancaq mən bacarıram. Aha, buradakı gədəni öldürdük, şqafı qıraq. Çöldə barbekü var, barbekünü də qıraq. Bu nədir burada? Nə verəcək? Dəmir, ver, taxta, dəmir, hamısından ver. Bu nədir? Stolu qıra bilmirəm. Polis maşını, it damı. Polis maşında nəsə var görəsən? Və mən niyə polis maşını... Ooo, gördüm o xiyarı. Ooo, saxta darvaza qoruyan. Ay bilə, onun ağzına bax, bütün yerləşərəmmə onun ağzına. Bu nədir deyir? Məncə yaxınlaşmıyor bana. Oh, maşın. İki dənə parça, nə gözəl. Elə mənə bu lazım idi. Burada nə var? Plasmas. Nə indirəm plasmas? Bu nə mahnıdır? Oyun elə bilir ki, ondan dalaşacam. Yox, qətiyyən. İstəmirəm. İstəmirəm qətiyyən. Aha, istəmirəm. Mən qətiyyən ondan dalaşmaq istəmirəm. Payınız çox olsun. Amma məcbur dalaşmalıyam da. Görüm, nəsə inkişaf etdirə bilirəm. Yox. Mənə... Bunu eləyə bilirəm də, bunu niyə eləmirəm? Bunu da eləyə biləməsində. Hə, bunu eləyə birinci. 6 dənə bıçağımız var artıq. Metal. Təcili dəmir yığmalıyam. Mən o potaşla dalaşmamışdan əvvəl mənə şey lazımdır. Dəmir, özü çoxlu. Ox, sənin...
Mən də ata bilirəm, bax. Bax, gördün, mən də ata bilirəm. Oğraş. Parça götürdük, əla. Aha, metal. Ədi, yaxşı da, uzaqdan o potanın götünü görən kim mahnı oxuyur. Nə eləyim indi bu dəqiqə? Səbirli olun, qoy biraz metal yığım. Mənə metal lazımdır ki, şey eləyim. Mənə metal lazımdır ki, mən şey eləyim, o potaşı döyüm, öldürüm. Daha doğrusu, mənə metal onun üçün lazım deyil. Mənə metal lazımdır ki, mən burada bunu yox, bunu neyinirəm. Aslında bu da olar, bu da yaxşı bir şey oxşuyor. Prosto bunu, mənə bu lazımdır ki, mən yeni materialları qıra bileyim, yeni əşyaları. Bunun üçün də 7 dənə dəmir lazımdır. Gəlin birinci o 7 dənə dəmiri tapaq. 7 dənə də dəmir, oy da, şeyə girən kimi sırası şey oldu. Bərpa olundular. Bak, bu pisdir, bak, tez bərpa olurlar. Ama diğer taraftan oyunu daha maraqlı edir, yani oş, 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 sənin. Ədi, sənin tüpürdüyündə bəlğəm tüp... Nəhlət gör şeytana. Dəmir buradan məncə yığa bilər ya. Nə oldu, niyə gücümüz çatmır buna? Ha, düz deyə, bizim basoklara gücümüz çatırdı, buna yox. Of, bir dənə bıçağı ölürlər ki bunlar. Qəşək, yaxşı bıçağı inşaq elətdirdim. Bunlara bizim gücümüz çatır. Bunları qıraq. Buradan metal götürək. Bizə 7 dənə metal lazım. 7 metal nədir ki? Və buna mən qorxuram əl vurmağı qırmızılara. Yəni qırmızıdsa məlum məsələ partlayacaq. Aha, parça. Necə pəriyərdə parça var ola? Aha, vışqa. Vışqanın yanında da adamlar olmalı idi səhv eləmirəmsə. Yoxsa yoxdur ola. Yoxdur. Gəlməzdin, day, nəyə gəlirdin? Nə gəzəl. Şo, vəssalam, dəmir düşdü ola bunun üstünə, nəcə? Orada da bir dənəsi var, mənə baxır, əsəbləşir. Diqqətini çəkirəm daha doğrusu. Nə qədər dəmirimiz var? 7 oldu. 5 dənə burada. 9 dənə də burada. Yaxşıdır. Məncə qayıda bilərik. Bəlisə qayıtsaq bunları təzdən öldürməli olacaq. Bu evin içindədir elə. Yoxsa yox. Yoxsa kənardadır. Kənarda deyil. Onsa bizi görmür. O qədər şey eləsinlər ki, qapı bağlıdır. Qoyunlar qapını aça bilmir. Oy, oy, qapı açıq imiş alın. Giramıq. Bu danışan şeydə, yəni radio deyir ki, özünüzə belə şey tikməyiniz sizcə yaxşıdır, qonşunuza kömək eləyəcək. Əslində özünüzə bunker tikməyiniz sadəcə şeydir, egoistlikdir. Yəni ancaq özünüzü düşünürsünüz. Bəs yaxşı, qonşularla bir yerdə tiksən nə olur? Aslında mümkündür. Qonşularla bir yerdə niyə bunker tikməyəsən? Burası o ağılda qonşu lazımdır. Nə sənə ki, şey eləsin. Razılaşsın tikməyə. Və sait sərf eləməyə. Taxta taparıq. Bizə əsas parça lazımdır sumkanı artırmaq üçün. Və başqa bizə nə lazımdır? Gözləyim, dənə baxım. Buna, bunda əlcəkləri var əlində. Bunu artırmağa bizə dəmir lazımdır. Uf, dəmir, keramika. Keramika gördünüz lazımdır. Keramika çox lazımdır. Burada nəsə qıra bilirik, rezin qıra bilirik. Yox, gecimiz çatmır hələ ki. 16, bizim vurduğumuz zərbə 16 oldu artıq. Yaxşı. Aha, sizə bunu deyə bilərik. Əslində, hə. Əslində döydü, oy, xiyar hələ də güclü deyilmiş, Prosto vaxtında qaçmaq lazımdır ki, bu xiyar qusmasın.
Qursa da çox da tın. Şo, öldürdüm. Şo, nə oldu indi? Hə, indi mən şərqə girib. Bu nədir la? Buna eləyir indi mən, hə? Mavi nəsə şarik. Hə, nə edirəm mavi şarik? Mən nə eləyir o şarik? Bıçağım var. Ə, ora yox, amıq. Ə, xiyarsan sən. Blə. Bıçaqları sərf elədim boşuna. Burada nə var, hala? Qır görüm. Aha, metal var, hadi metaldır. Mən bura gəlmək istəyirdim. Bir dənə zərbə geri vurursam, bir dənə zərbə, so. Mən bura lazımdır ki, buradakı qapıları açmaq üçün. Bu nədir? Ötürücülər. Aha, ötürücülər nəsə upgrade-dir, yaxşı şeylər verir. Maraqlıdır, görürsən ötürücü nədir? 11-ci level istəyirdi məndən onu eləmək üçün. 11-ci level açmağa isə mənim hələ 5-ci nöqtəm çatmır. Onu gəlin artıq növbəti levelda eləyək.